Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünə olan əsas siyasi xəbərləri diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Naxçıvanda 11 min hektardan artıq ərazi və bir kənd düşməndən azad edilib. Rəsmi məlumatda belə deyilir. 1992-ci ildə erməni silahlı birləşmələr tərəfindən işğal edilən Şərur rayonunun Günnüt kəndi 26 ildən sonra Azərbaycan ordusunun nəzarəti altına keçib. Bu barədə əlahiddə Ümumqoşun ordunun mətbuat xidmətindən məlumat verilib. Artıq 26 illik yurt həsrəti sona çatan kənd cəmatı doğma yurdlarına qayıdıb, yaxınlarının məzarını ziyarət ediblər. Günnüt məzarlığında 26 il sonra Quran oxunub. Ötən əsrin 90-cı illərində Şərur rayonunun Sədərək, Günnüt, Havuş və Şahbulaq kəndləri aramsız düşmən hücumlarına məruz qalırdı. Həmin vaxt işğal edilən Şərur rayonunun Günnüt kəndində yaşayış binaları, o cümlədən bir çox sosial obyektlər dağıdılıb. Qaynar həyatın hökm sürdüyü qədim yaşayış yerimiz erməni vandallar tərəfindən xarabalığa çevrilib. Kəndin yaşayış evləri ilə birlikdə məktəbi, tibb məntəqəsi, kitabxanası, eləcə də qəbirsallığı və məscidi dağıdılıb. Kənd cəmatı rayonun digər yaşayış məntəqələrinə, əksəriyyəti isə Mahmud kəndə köçməyə məcbur qalıb. Gözəl Bayramlı Azərbaycan Xalq Cəbhəsi partiyasındakı son həbsləri pisləyib. Həbsdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Gözəl Bayramlı son zamanlar Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı baş verən repressiyalara münasibət bildirib. Son bir ayda Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı güclənən repressiyaları qəti şəkildə pisləyirəm. Hər kəsə məlumdur ki, əqidəli dostlarımızın həbsi də mənim həbsim kimi sifarişdir. Hakimiyyət bu ölkə üçün canını qoyan, qanını axıdan Salih bəy, Babək bəy kimi Qarabağ qazilərinə, Aqil, Ruslan, Orxan, Vidadi kimi ləyaqətli gənclərə divan tutmaq da böyük yanlışa yol verir. Bu amansız rəftarla insanları qorxutmaq əvəzinə özünüzə qarşı nifrəti bir əmin artırırsınız. Dayanın, 21-ci əsrdə bu təfəkkürlə uzağa gedə bilməzsiniz. Nə etsəniz də Azərbaycan insanının azad cəmiyyət qurmaq inancının qarşısını ala bilməyəcəksiniz və Azərbaycan Xalq Cəbhəsi Partiyası sözsüz ki, yenə bu mübarizənin önündə olacaq. Bütün dostlara salamlar, gözəl günlər yaxındadır, yola davam deyə Gözəl Bayramlı bildirib. Apellyasiya Məhkəməsi hüquqşünas Emin Aslanı həbsdə saxladı. İyunun 8-də Bakı Apellyasiya Məhkəməsi, iyunun 5-də Nərmanov rayon məhkəməsinin inzibati xətalar məcəlləsinin 535.1 polisin qanuni tələbinə tabe olmama maddəsinə əsasən 30 sutka inzibati həbsə məhkum etdiyi hüquqşünas Emin Aslanın şikayəti təmin etməyib. Məhkəmə Emin Aslanı həbsdə saxlayıb. Vəkil Elçin Sadıqov məhkəmənin qərarından narazı olduğunu bildirib. Onun sözlərinə görə Emin Aslan məhkəmədə onun meydan televiziyası ilə bağlı dindirildiyini bildirib. Elçin Sadıqov deyib ki, həbs qərarında Emin Aslanın iyunun 4-də gecə saat 23:30-da Nərmanov adına istirahət parkında tutulduğu yazılıb. Qərarda yazılıb ki, güya parkda telefonla kimləsə söhbəti zamanı söyüş işlədib. Polis söyüşün dayandırılmasını tələb etsə də Emin Aslan məhəl qoymayıb. Amma əslində Emin Aslanı iyunun 4-də saat 17:30 radələrində Milli Parkda yerləşən Park Bulvar Ticarət Mərkəzinin qarşısında tutublar. Biz bunu təsdiq edən şahid ifadələrdə təqdim etmişik. İş adamları Bakı Şəhər Baş Gömrük İdarəsinə çağırıldı. İyunun 9-u saat 14:00-da Bakı Baş Gömrük İdarəsində xarici iqtisadi fəaliyyət iştirakçıları ilə görüş keçiriləcək. Dövlət Gömrük Komitəsi iş adamlarına müraciət edərək onları həmin toplantıya çağırıb. Bakı Baş Gömrük İdarəsi rəhbərliyinin iştirakı ilə təşkil olunacaq görüşdə gömrük sistemində həyata keçirilən islahatlar, əlverişli biznes və investisiya mühitinin formalaşdırılması tədbirləri barədə məlumat veriləcək. Eyni zamanda iş adamlarını maraqlandırılan məsələlər müzakirə olunacaq. Komitə görüşdə iştirak etmək istəyən xarici iqtisadi fəaliyyət iştirakçılarından, iş adamlarından Bakı Baş Gömrük İdarəsinə müraciət edərək qeydiyyatdan keçmələrini istəyib. İşdən çıxarılan icra başçıları həbs oluna bilər. Onların adları milyonluq məhkəmə işində keçir. Son günlər prezidentin sərəncamı ilə bir neçə icra başçısı vəzifəsindən çıxarılıb. Onlardan ikisi Ağdam rayon icra başçısı Raqub Məmmədov və Tovuz rayon icra başçısı Tofiq Zeynalov sosial şəbəkələrdə geniş müzakirə olunub. Buna səbəb hər iki vəzifəli şəxsin milyonluq məhkəmə işlərində adının hallanmasıdır. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sabiq sədri, Nəqliyyat Nazirinin keçmiş müavini Arif Əskərovun baldızı oğlu, dələduzluqda təqsirləndirilən Rahib Hüseyn
Zeynalovun cinayət işində Qoşqar Zeynalov zərər çəkmiş kimi tanınıb. Qoşqar Zeynalov artıq vəzifədə olmayan Tofiq Zeynalovun oğludur. Qoşqar Zeynalov məhkəmədə ifadəsi zamanı Rahib Hüseynovla qohum olduqlarını deyib. Rahib bir gün mənə iş qurmağı təklif etdi. Mənə dedi ki, dəmir yollarına yataq dəstləri lazımdır. Bunu da xaricdən gətirmək üçün pul istədi. 20% qazancdan 10% mənə çatacaqdı. Ona hissə isə 7 milyon manatdan çox pul vermişəm. Sonra bir hissəsini qaytardı. Hazırda mənə vurulan ziyan 3 milyon 925 min manat təşkil edir, deyə o bildirib. Son həbslər hakimiyyətdən fərqli düşünənlərə qarşıdır. Hüquqşünas Rəsul Cəfərov belə deyib. Avropa Şurası Nazirlər Komitəsinin iclasında Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının icrası ilə bağlı vəziyyət müzakirə edilib. Hüquqşünas Rəsul Cəfərov Amerikanın səsinin Amerika İcmalı proqramında müsahibədə Avropa Məhkəməsinin İlqar Məmmədovla bağlı ikinci qərarının icrası ilə bağlı durum, məhkəmənin keçmiş nidaçı gənclər barəsində qərarı və Real Partiyasının üzvlərinin həbsləri haqda danışıb. Rəsul Cəfərov bildirib ki, Avropa İnsan Hüquqları Məhkəməsinin keçmiş siyasi məhbuslar, NİDA İdarə Heyətinin üzvləri ilə bağlı qərarının əsas elementi burada siyasi məqsədlərə görə hüquqların məhdudlaşdırılması pozuntusunun tanınması ilə bağlıdır. 18-ci maddənin pozuntusu o anlama gəlir ki, həmin şəxslər qanuni əsaslarla deyil, siyasi əsaslarla həbs olunublar. Qərarın 123-cü paraqrafında çox açıq şəkildə qeyd olunur ki, cinayət işinin materiallarından bu şəxslərə qarşı heç bir sübut olmayıb. 8-ci maddə üzrə təəssüflər olsun ki, Azərbaycan bir neqativ rekorda imza atır. Artıq 7-ci iş oldu ki, Azərbaycanla bağlı 18-ci maddənin və 5-ci maddənin, yəni azadlıq hüququnun pozuntusu tanınıb, deyə o bildirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.